Rusiyanın Belqorod vilayəti dron hücumuna məruz qalıb. Rusiyanın hava hücumundan müdafiə qüvvələri vilayətə hücuma cəhd edən pilotsuz uçuş aparatını vurub. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Hücum cəhdi nəticəsində xəsarət alan və dağıntıların olmadığı bildirilir. Nazirlik bu insidenti terror hücumu cəhdi adlandırıb. Vurğulanıb ki, Belqoroda hücum cəhdinə görə Ukrayna məsuliyyət daşıyır.